Salam uşaqlar, bu gün dəmləşirik. Bizim testimiz var. Səhifə 106-da uşaqlar. Na reçi. Gəlin başlayaq. Deməli, birinci sualımız belədir. Na vopros "Pochemu?" otvechayet slovo. "Pochemu derisya?" Deməli, "niye". Biz seçə bilərik burda. Zgariça. Biz gariça uşaqlar Azərbaycan dilini belə deyək də, fikirləşmədən bir addım etmək də, bir hisslərə qapılmaq və hansısa bir məsəlin isti-isti bir söz demək, bu gariça deyilir bunu. Aha. İkinci nə vopros, skolka? Nə qədər deyiriksə, biz əlbəttə ki, deyə bilərik ki, mnoqa çox. Nə qədər deyiriksə, mnoqa deyə bilərik. Na vopros, poçemu ne otveçayet slovo? Poçemu? По неволе, по неволе у шахлар я не кюнерсю сдемейте. На вопрос как отвечает слово? Нетя Териса без красиво. Кюзель, вот угу. сэр. Наречие. Песенди суалмы шахлар. На вопрос когда отвечает слово? Когда на вах Териса, Альбетаки без я реки Путин. Сегодня. Шестой вопрос. Откуда Хардан? Суал Ты Откуда? Отсюда. Бурдан. А варианты. На вопрос куда? ты Терик. Дери. Домой. Куда? Домой. Я не хара. Эве. Терик. Еды. Д. 8. Когда? На вахт. Bisa deyə bilərik ki yayda, yəzum. Na vopros gde? Harda? Otvechayet slovo. Gde? Bisa deyə bilərik ki na verkhu, yuxarıda. Keçə növbədə sualımıza Mhm. Tak. Он из бурда. На какой вопрос отвечает выделенное слово? Выделенное слово сегодня. Мы поедем на экскурсию сегодня. Без будюна экскурсия. Сегодня, дерехи, будюн. Хансесуала деретровал в Сегодня. Ребятаки, когда? На вахт. Будюн. Угу. На какой вопрос отвечает выделенное слово туда? туда, ура, вы поедете туда завтра? все сабах ураги до синес, где обязательно слушур, туда, альбет такие ганса сол э, веря белярик без, альбет такие куда, ардириса, ура. На какой вопрос отвечает как выделенное слово? Оттуда. Оттуда урдан ты имеете. Мы ушли оттуда очень поздно. Без урдан шух есть шахтах. Я такие ты. Оттуда, тырися, откуда, ардан уртандерик, б варианты до шахлар. тринадцатое, на какой вопрос отвечает выделенное слово? домой. Эвиа дерися, сестра пришла сегодня домой рано. Будем ваджем дери Эвиа, чох ты сгяди? Домой, тыщи, куда? тринадцатое же. четырнадцатое, ага, твоя подруга живет здесь. Здесь хансесуала Джава Здесь я не бурда. Писать Ири Харда. Бурда. Где? Здесь. 14е. На какой вопрос отвечает выделенное слово? Приходи ко мне послезавтра. А, так. Э, приходи ко мне послезавтра. Послезавтра всё уже не горапись, tərcümə edə. Ə, sual verək послезавтра. Когда? Послезавтра. Я не вахт. Birsə gün deyə. Yəni bir gün deyib bizə gəl deyə. Burada bir cümlədir. Deməli 15-də D variantıdır. Burada niyə D? Tap au bunu aldım. Mhm. Deməli D variantı seçirik, когда послезавтра. Так, шестнадцатое. Там лежит детская энциклопедия. Там Дериса Урда дыри. Урда энциклопедия савардия. Там, где там арда орда. Он алт, да? А. На вопрос, как отвечает выделенное слово. Как не джадырися, Пись, сеча беляри хансы Выделенные слова дырки. Слух завтра громко вя наверх. Я бахарах шахлар. Бурда. читать как вслух и смеяться как громко. Uşaqlar, kak vslukh i gromko. Deməli, burada читать вслух, yəni səslə oxumaq və смеяться громко çox bərkdan gülmək. Aha. Biz də 1 və 3-ü seçdiksə, əlbəttə ki, E variantı burada düzdür, uşaqlar. 18-də назад, посередине, оттуда. Biz sualları ə, demək düzgün şəkildə verməliyik. Nazad deyir ki, arxaya, poseredine ortada, ottuda ordan. Və deyirik nazad, deyiriksə biz, uşaqlar. Quda nazad deyirik, poseredine, "Gde?" "Gde deyirik? Arxada, ortada, otkuda, hərdan, ottuda." Deməli, B variantı burada düzdür. Quda, "Gde?" "Otkuda" deyir. Biz ə, Deməli B variantı seçirik uşaqlar. Mhm. Gəlin keçək 19-cu sualımıza. Tak, 19-dan вперёд здесь издалека. Вперёд - dirsən, ə irəli, здесь, burada, издалека, uzaqdan deyirik. Və hansı sualları biz burada uyğun görərik uşaqlar? Əlbəttə ki, куда - вперёд, где - здесь, откуда - издалека, deyək. 10 variantı 19-da C variantı seçirik. 20-də. Tamam, na voпрос kuda otvechayet vydelennoe slovo v slovo sochetanii. Deməli bu söz birləşmələrində deməli vydeleniyi slova hansı bu sözlərdən deyir ki, kuda sualına cavab verir. Kuda deyiriksə, hara deyirik və ə, burada deməli 20-də biz seçə bilərik, məsələn, povernut na pravo. Kuda? Na pravo, yəni Сага. Ага. Б варианта. Так. 21. На какие вопросы отвечают выделенные слова? Бурда сегодня Да, выделенные слова «Веднёмду». Брат сегодня пойдет на тренировку днем. Бугин дейр кардашом. Мешка гюнюц геляджай. Сегодня дейрисе. Из дейрики шахлар. Когда? Сегодня. Когда? Днем. На wacht. Bu gün gündüz. 22-də Na kakie voprosy otvechayut vydelennye slova? Tak, vchera, vo vremya, domoy. 3 söz var və üçündə sualların taplayıb. Vchera ya vo vremya vernulsya domoy. Deyir ki, dünən mən vaxtında evə qayıtdım. Vchera deyilsə, albatta ki, deri kogda? Vo vremya. Kak vo vremya? Soğra Так, когда вчера? Угу. Сонра. Вовремя делись объясня. Так, тымяли. Как вовремя. И домой. Куда? А, так, домой. Вернулся домой. Куда? Домой. Так. Во время, вахтнда дейиrsəm, daha bir də baxaq, uşaqlar, səhv olmasın. Tak, uşaqlar. Burda fikira, kogda, nə vaxt? Dünən. Sonra kogda vo vremya, nə vaxt deyiriksə, onda da deməli, deyirik, vaxtında deyiriksə kogda, nə vaxt? Hə, vaxtında. Kuda domoy? Eva. Deməli, A variantı burada düzdür, uşaqlar. Mhm. Так, двадцать третье. учта шахлар шахлар шахларки алимпаха уйонного топах. Что? Низ. Сумра. Вниз. Тианда пиздерить у шахлар. Куда? Вниз. Так, снизу. Откуда? Снизу. Внизу, ты рейся. Где внизу, как низко. Демели burada hansı variant düzdür uşaqlar? Так. 1 Б Е вариант uşaqlar. Mhm. Şəkildə. А куда? Burada da 24-də uşaqlar uyğunluğu tapbalay. Куда deyiriksə, biz deyə bilərik ki, вперёд бежда deyə bilərik ki, tak. Quda? Na verkh. Yuxarı irəli. Ot kuda deyir isə, deməli burda 1 b yəni de, düzdüm? 2 də ot kuda deyir isə, biz deyə bilərik ki izdaleka, otuda. Je. Je də bu şəkildə yaza bilərik. Aha, 25-də uşaqlar. Dəpişin iki sözü, ki, cavab verir suala necə. Deyək ki, "Necə" sualına necə? Biz iki söz özümüzdən yazmalıyıq. "Krassivo", "gözəl", "bystro", "te sistematicheski", "kategoricheski". Biz də özümüzdən, deməli, yazmalıyıq, uşaqlar. Biz də yaza bilərik ki, məsələn, "plokho" yazaq. Necə deyirik isə, "plokho". "Pis" deyə bilərik. Məsələn, qромка deyə bilərik. Tiha deyə bilərik. Sakit bərtdən. Bu şəkildə özümüzdən yazdıq keçək növbəti sualımıza. Burada da uşaqlar deməli 26-da deyir ki, kaqda sualına özümüzdən iki söz yazın. U senyu kaqda, məsələn, payızda, bu gün qışda biz də özümüzdən yazaq. Məsələn, koda ili yazaq. Vo vremya vaxtında, vo vremya. Letom. Letom deyə bu şəkildə yayda. Sonra kuda deyiriksə, ə, ara, deməli yuxarı, na verkh, na pravo, deməli sağa, вперёд, и далее мы и biz də özümüzdən yazaq. Fərən kuda ə, kuda. Tuda ya zabilay. Ura. Məsələn, naleva, sola, naleva ya zabilay. Sonra nazad ya zabilay. Bu şəkildə. Deməli, deməli, itestlərə bu şəkildə işləyə bilərik uşaqlar. Sağ olun, görüşərik.